Azərbaycan Respublikasında koronavirus infeksiyasının 75 yeni yoluxma faktı qeydə alınıb, 56 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan redaktor azı verilən məlumata görə COVID-19 üçün götürülən analiz nümunələri müsbət çıxmış bir nəfər vəfat edib. İndiyədək ölkədə ümumilikdə 336.122 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 330.275 nəfər müalicə olunaraq sağalıb, 4.975 nəfər vəfat edib, aktiv xəstə sayı 872 nəfərdir.